Nəzər televiziyasının rəhbəri Murad Dadaşov İncilər şou verilişini bağlayıb. Bir qazın unikal orqa istinadən verdiyi xəbərə görə, sözü gedən televiziyada yayımlanan İncilər verilişinin yayımı dayandırılıb. Artıq da Dadaşovun qərarı işçilərə elan olunub. Qeyd edək ki, sözü gedən verilişin layihə rəhbəri prezident administrasiyasının İctimai-siyasi şöbəsinin keçmiş müdri Əli Həsənovun qayını oğlu Azər Vəliyev olub